Tovuz rayon polis şöbəsinə rayonun Əyyublu kəndi ərazisində yerləşən El restoranında toy mərasiminin keçiriləcəyi barədə məlumat daxil olub. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə regional qrupundan verilən məlumata görə polis əməkdaşlarının keçirdiyi müvafiq tədbirlərlə mərasimin keçirilməsinin qarşısı alınıb, restoranın xidmət personalı barəsində qanunvericiliyə uyğun tədbir görülüb. Sanitar epidemioloji normaları pozan şəxslərlə profilaktik söhbətlər aparılaraq xüsusi karantin rejimi qaydaları izah olunub. 8 nəfər saxlanılan şəxs barəsində İnzibati Xətalar Məcəlləsinin 211-ci maddəsi, epidemiya əleyhinə rejimin, sanitariya, gigiyena və karantin rejimlərinin pozulması ilə protokol tərtib edilərək 200 manat məbləğində, obyekt sahibi isə 4000 manat məbləğində cərimə edilib.